InvestSaz investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında Amerika Mərkəzi Bank sədrinin Kongresi sonuncu çıxışında yumşan monetar siyasətinin daha uzun müddət davam etməsini açıqlaması dolların ucuzlaşması ehtimallarını artırıb. Bu, avro və funtun dollar nisbətən məzənnələrində də ucuzlaşma dinamikasının zəifləməsinin səbəbi olub. Əlavə metalları bazarlarında qızılın qiymətinə bahalaşma müşahidə edilir. Lakin avro və funtun qiymətinə bahalaşma başlayarsa, bu qızıla olan tələbin də məhdudlaşmasına təsir edə bilər. Bununla yanaşı, bugün Bakı vaxtı saat 15:00-da İngiltərə Mərkəzi Bankının monetar siyasətinə dair açıqlamalar da investorların diqqət mərkəzindədir. Əlavə məlumatlar üçün investsaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestSaz investisiya şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.